Salam əziz xalqım. Mən 1994-cü ildə Ağdam rayonuna məcburi köçkün düşmüşük. Bakı şəhərində yerləşmişik 9-cu mikrorayonda. 2013-cü ildə cənab prezident Yeni Qəsəbədə Qaradağ rayonunun Yeni Qəsəbəsində bizə gözəl şəraiti olan ev verirdi. 2014-cü ildə ailə vəziyyətimiz çox ağır idi. İşsizlik yaymışdı, bura təzə qəsəbə idi, iş yox idi. 2015-ci ildə oğlum elə bilən ki, JEK tərəfindən işə çağırıldı. Bizə Dövlət Qaçqınkom cənab prezident müəyyən yardımlar eləyirdi. İşıqdı, kommunal xərcləri dövlət tərəfindən ödənilirdi. Getmişdim kommunal xərcimi ödəmək üçün. Onda gördük, JEK-in müdiri dedi ki, əyləşin, mən də əyləşdim. Dedi ki, 3 aydan artıqdır ki, şirkət məndən itki istəyir. Mən ona itki verə bilmirəm. Oğlun evdə dedim, bəli. Dedi ki, çağır gəlsin. Mən də çağırdım, gəldi. Baxdı, göndərdi şirkətə. Şirkətə zəng elədi ki, bəs belə-belə də. Sənin yanına bir oğlan göndərirəm. Hara gedirsən, çox yaxşı oğlandır. Onu işlə, dediyin işi verərsən işləyər. O da dedi ki, göndərin gəlsin, bizə işçi lazımdır, elə demişdik sizə. Nəsə, bu da göndərdi, getdi, gəldi, pasportunu götürdü, getdi. Saat 4 idi, qayıtdı, gəldi. Dedim, niyə qayıtdın? Dedi, ana, mən işə götürdülər. Sabah saat 8-də işdə olmalıyam. Dedim, lap yaxşı, getdi. İşlədi, bu həftə işlədi, gələn həftə işlədi. Nəsə, bir günləri işə getməyəndə, dedim, niyə getmirsən? Dedi, dönənləri 9-cu mərtəbədən 1-ci mərtəbəyə qədər preparatla kabel açmışam. Şirkətin adı Ammedia Televiziya Kabel, internet, sürətli internet kabel şirkətidir. Bir günləri səhərdə durdu getdi işə, həftənin 5-ci günüydü. Deməli, bu ayın 1-də gedirdi işə, gələn həftə, elə bilən ki, 2 həftədən sonra bu hadisə olubdu. Binadan biniyə kabel atan zamanı kəndiri kupsanı kərpətini bir-birinə bağlayıblar, binadan biniyə atanda gedib düşür tokun üstünə. Tokun üstə düşəndə monitor yarıya qədər qalxıb, sonra deyir ki, yox, mən çıxa bilmirəm, sən məndən cavansan. Sən qalq o kabel oradan götür, at o bir binanın üstünə. Bu da elə bilən ki, onu eşidib də itcidir. Qalxıb oradan toku götürəndə, oradan bunu tok alıbdır. Amma buna deyirlər ki, orada tok yoxdur. Monitor deyir ki, tok yoxdur, qalx onu götür. Bu da qalxıb onu oradan götürəndə, bunu orada 10 minlik tok vurub. Sağ qolu kəsilib, sol qolunun vətədəri yanıb, bir də başının tən yarısı yoxdur. Sümüyün çıxardıblar, üstünə dəri çəkirlər. O vaxtdan bu vağa mən çox əziyyət çəkirəm. Nəsə, bunu tok atıb yerə, bunu tok atan yerə atan vaxtdır. Bunu baxdılar ki, yıxıldı da, şalmandan düşdü, qaz durpası var, qaz durpasının üstü oradan da düşüb yerə. Bu hində məsciddən camihat gələndə görürlər ki, nəsə uşaqlar topalaşır, deyib nə olur, deyib burada tok bir oğlanı vurubdur. Bir nəfərənin qolu boğazına deyib ki, bu ölmüyübdür, nəbizə vurur. Bəhlul adında oğlan deyib ki, mən buna kömək eləyəcəm də. Özün atıb bunun üstünə süni nəfəs verib, bir də sinəsinə masaj eləyib. Masaj eləyib bunu tam elə bilən ki, özünə gətirənə qədər həm oğlanın tok, oğlandan çəkib tok bu. Üstünə yıxılanda Cavanşirin üstünə özünü tokun çəkib, həm yerə tok verib, həm oğlan çəkib, bu ortada qalıb da. Toku bundan götürüblər, biraz bu özünə gələndə. Bunu qozlatdı, maşına götürüblər skoriya. Skoriya götürənə götürüblər xəstəxanaya. Xəstəxanaya götürüb aparıblar. Bizə xəbər verdilər ki, saat 3-ün yarı, 3-ü işləmişdi. Deyirlər ki, bəs oğlunuzu tok vurub. Biz də getdik, gördük ki, qoyuqla stolun üstünə xəstəxanada. Buna elektroşok verirlər. Mən buna dedim ki, içəri qoymurdular. And içdim ki, mən səs-küy salmayacaqam. Mən heç bir baxım ki, sağdır. Nəsə, buna baxdım, çıxdım çölə. JEK-in müdirinə dedim ki, zəng elədim ki, bəs şirkətə xəbər verib ki, Cavanşiri tok vurubdur. Qabil müəllimə. Qabil müəllim götürdü mənə abratını zəng elədi ki, bəs şirkətin itçilərin hamısı oradadır. Narahat olma, indi sizə yaxınlaşarlar. Aradan bir 3 dəqiqə keçməmişdi, gördüm ki, 3 nəfər bizə yaxınlaşdı. Deməli, bu şirkətin direktoru imiş, müavini imiş, bir də bir şofer idi. Üçü bizə yaxınlaşdı, dedi ki, ana, bura şey gələcək. Yoldaşımdır, qardaşlarım, hamı yığışdı başına, dayısızlar yığışdılar. Dedilər ki, bura polis gələcək, siz şikayət eləməyin.
siz şikayət eləsəniz bizi aparacaqlar, xəstə qalacaq, ortalıqda əlimizdən gedər. Dedik ki, biz yaxşı, biz mərdumazarçılıq eləmirik də, el olsun ki, xəstəni sağaldaq. Dedik ki, narahat olma, xəstəni sağaldacaq. Heç narahat olma, amma bu şərtlə ki, siz şikayət eləməyin. Dedik ki, yaxşı. Nəsə razılaşdılar, bunlar getdilər. Nəsə bir gecə orada saxladılar, sonra gecə saat biz tez-tez elə bilin ki, orayla əlaqə saxlayırdı xəstəxananın həkimləri ilə. Dedilər ki, həkim xəstəni bizlik deyil, biz yardım edirik. Prosto bunu başqa xəstəxanaya pirovod eləmək lazımdır. Bu çox ağır xəsarətdir. Səhər açıldı, durduq, getdilər başqa xəstəxananın ünvanını dedilər. Gedilər 5 nömrəli xəstəxana var. Oradan getdilər, həkim gətirdilər. Həkim baxdı, dedi ki, mən bunu götürürəm, amma sizə tam təminat vermirəm. Aparın bir üstə bir baxaq görək nədir. Apardılar, baxdılar. Dedilər ki, 3 gündən sonra biz sizə deyəcəyik nədir, nə yerdə qaldırın xəstə. Nəsə, apardılar 3 gündən sonra. Dedi ki, bu ağır vəziyyətə düşəndə getdilər, bizdə Papalin adına xəstəxana var. Oradan götürdülər, gətirdilər. Bir dənə həkim gətirdilər. Dedilər ki, bu ancaq ki, komadadır, komadan çıxartmaq lazımdır. Nəsə, çox çətinliklə həkimlər bunun üstə çalışdılar. Bir müddət, bu uzun müddət sürdü, bir ay, 20 gün olardı, bu biraz vəziyyəti ağırlaşanda yenə. Yəni, bunlar gündəlik gəlir, ancaq santarkarın pulunu, sestranın santarkarın pulunu verirlər, cüzi pullar verirlər, amma elə deyən ki, heç nə demirlər. De, elə midir gəlir, aşağıda dayanır, köməkçisi gəlir, mavini gəlir onunla, biraz hərlənirlər, çıxıb gedirlər. Gündə bir dəfə gəlirlər, baş çəkib gedirlər. Buna bir dənə 79 manat pul verdilər birinci analizə. Amma hər gün bunu elə bilin ki, 2 gündən bir analiz götürür. Çünki bədəndə qan parçalanmışdı, top bədənini yandırmışdı bunu, atmışdı. Buna 54 dənə qan vurulur, 54 dənə qırmızı qan, 54 dənə də ağ qan. Bu elə bilin ki, bu momentdə. Bir ay yarımdan sonra bu dedi ki, şirkət uşaq mənlik deyil. Dedik necə yəni, dedik ki, mənlik deyil, mənim işimdə olmayıb, heç bir şey, uşaq mənlik deyil. Elə belə mən Allah xətrinə kömək eləmişəm. Dedim, yəni elə dedi, hə, dedim, eyb yoxdur. Nəsə, bunun uşaq da ağır komadadır, başqa bir xəstəxanadan həkim çağırdılar, skoru gəldi uşağı götürməyə, uşaq oca əlimizdən gedirdi, vəziyyət ağır idi. Gəldi, baxdı, razılaşmadı, götürə bilmədik. Çünki summanı böyük, çox böyük qoydular summanı ki, bir günə elə bilən ki, 1500 manat xəstəxanaya pul ödənməli idi gününə. Gününə 1500 manat pul ödənməli idi, bir səfərə də 5000 manat pul ödənməli idi. Şirkət çünki atqaz eləmişdir, yaxamız, özümüz tək idarə edirdik xəstəni. Həkim dedi ki, ana sənsən, ata da sənsən, başqa bir adam burada heç birinin şeyi yoxdur. Siz qoymasanız, heç cürə bu mümkün deyil də, bunlar xəstəni apara bilməz. Qoymayın, uşağı verən kimi şirkət də yaxın durmur uşağa, uşağı itirəsiniz, ora verən kimi uşağı itirəsiniz. Nəsə yığışdıq hamımız qərara gəldik, həkim dedi ki, mən uşaq ayılmayana qədər mən evimə getməyəcəm. Sağ olsun, Sabir həkim, Elnur həkim. Elnur həkim hətta heç gecələr də evinə getmədi. 3 sutka Cavanşirin yanında qaldı gecə günüz. Deməli, bütün yayın günü göydən ot tökülür, kondisioneri vururlar, bütün, bu da komadadır, ayıra bilmirlər, iğnə də vururlar, ya aparatla da qoşurlar, ayırtmaq mümkün. Ancaq masaj eləyirlər, sestralarla, bir gecədə bəlkə 5 dəfə həkim özü paltarını dəyişdirir, masaj eləyir, sistemlər döşənilir. 3 sutqadan sonra komadan ayırtdılar, ondan sonra həkim özü evinə gedirdi. Elə bir gecələr də qalırdı Cavanşirindən masaj eləyirdilər. Günüz də gedirdi, atası gəlirdi, əvəz eləyirdi, özü gedirdi, bir saat ailəsi evinə toxunurdu, abratını qalib gəlirdi. 3 sutqadan sonra bunu ayırtdılar. Ondan sonra nə elədi? Şirkət dedi ki, mənlik deyil. Mən yaxın durmuram. Hətta onun köməkçisi Rahil müəllim özü dedi ki, ay xala, şirkət yaxın durmur. Biz buna heç nə eləyə bilmərik. Biz dedi, biz kimik ki, bizdən də yuxarıda olanlar var. Biz dedi, elə belə bizi ora nəzarət kim qoyurlar da, direktor, adımız direktordur, amma biz məsuliyyət daşımırıq. Məsuliyyət daşıyan başqa, nə qədər elədim ki, kimlərdir, bala, adlarını denən gedək mümkün olmadı. Bir günlərdə yenə ağır bir vəziyyətə düşmüşdü, əl attıq, yenə komadaydı, qaldım belə, şirkət gəlmirdi, eləmirdi.
Soraqlıya soraqlıya getdik idarəni tapdıq. Burada bunun işçiləri ilə görüşdük. İşçiləri ilə görüşdük, yenə də atqaz elədi. Bir neçə müddətdən sonra beləliklə uşaq qaldı öz öhdəmizdə. Bütün qohum, qəblə, biz elə bilin ki, ailədə çox böyük, elə bir atam tərəf köklü deyil. Anam Bərdədə, Ağdamda yaşamışıq. Bir tərəfimizdə Şuşanın Malbəyli kəndindəndir. Rəhmətlik qaynatam Şuşanın Malbəyli kəndindəndir. Bunlar elə bilin ki, bütün qohum qəblə, mama, xalış. Mənim atam köklü, Laçınlandı. Laçına düşmədi, Laçınlandı. Qaynatam Şuşanın Malbəyli kəndindən Hacımolla Şükürün oğludur. Bütün qohum qəblə hamı yığışdı. Bizə kömək əl uzatdı. Çünki şirkət qarşı bizi atmışdı, yaxın durmurdu. Ona görə də mənim oğlum bu vəziyyətə düşdü. Bu vəziyyətdə bizi atdı, çıxdı, getdi şirkət. Yaxın durmadı. Bundan sonra həkim gördü ki, bunun başının dərisi, başının sümüyü getdikcə tok yandırdığı sümük yanır da, qaralır, bütün başını şaxələnir. Fikirləşdi ki, mən neyim? Dedi ki, icazə versəniz bir dənə əməliyyat eləyərdim. Neçə vaxt fikirləşəm ki, bunu orqanı mən necə qutara bilərəm? Bunu preaparatla, drillə, belə, drillə deşdi, drillə, preaparat drillə deşdi. Sonra onu çəkişlə, zubillə hissə-hissə çıxartdı. Bu hissədə, başının bu hissəsində sümük yoxdur. Qılçalarla dəri götdülər, qoydular başına. Sağ qolu kəsilib, əlidir. Bu da sol qoludur. Bu da boynudur, kürəyidir. Tok vurduğu yerdə bu hissədir. Bu ön hissədir, bu da arxa hissədir. Bu da sol qolu üstündə qalan qoludur. Kəsilməyən qoludur və tərləri yanandır. Bu kəsilən qoludur. Çünki əvvəlcə əl belə oldu, sonra getdikcə böyüdü. Böyüdükcə də dedik ki, o infeksiya keçir, bütün bədəni ifraz edir də infeksiya. Məcburuq ki, kəsək, saxlamaq mümkün deyil. O vaxtdan bu vaxta bizi çox incitdilər. Mən o vaxt götürdüm baş prokurla faks çəkdim. Faksdan hamısını, məktublardır, telegramlardır, fakslardır çəkdim ki, məni qəbul eləsin. Mənim oğlum iş başında olubdur, bu vəziyyətdədir. Bir belə gördüyünüz bu məktubları, telegramları alırdılar, amma məni qəbul eləmirdi cənab baş prokurul. Məni göndərdilər Əziz Seyidov cənabların üstünə. Əziz Seyidov cənablar dedi ki, Allah rəhmət eləsin, dedim cənab generalımız, rəhmətə getməyib, həyatda yaşayır. Dedi, əlim qaldı, dedi, şükür ilahi. Yəni, bu xəstə yaşayır, dedim bəli. Həkimlərimizin sayəsində yaşayır. Sağ olsunlar həkimlərimiz. Özümüzün çox gözəl həkimlərimiz var. Amma maddi vəziyyətimi çox zəif idi. Həddən artıq zəif idi. Qohum qəblənin kömək olmasa, kimi evin satdı, kimi maşını satdı. Kənddə heyvanlarını kimin imkanı nəyə çatırdı, hamı kömək elədi. Bunu biz bu vəziyyətdə gətdik, çıxartdıq. Amma ki, orada tapşırdı ki, Zeynal, Əziz Seyidov generalımız, Zeynalova deyir ki, Qaradağ prokuruna deyin, işi bağlasın, versin məhkəmiyə. Onlar işi bağlamadılar. May ayına qədər bizi yubatdılar, bir ildən sonra bizə məhkəmə elədilər. May ayının 5-də bizi məhkəməyə çağırdılar. Məhkəməyə çağırdılar, 3 ayda məhkəmə getdi. 3 ay məhkəmə getdi, elə hər dəfə məhkəmə gedə-gedə proseslərdən danışırdılar. Bir dəfə prokuror məhkəmə ilə qatdı, nədir, elə hamınız tutuşu kimi bir-birinizə əzbərləsin. Çünki onlar işçiləri, kim ki Cavanşirin sözünü deyirdi, o işçiləri işdən azad eləmişdilər. Kim ki şirkətin sözünü deyirdi, onları işdə saxlamışdılar. Belə müddətdə 3 ayın tamamında, elə bilin ki, axırıncı, ikinci məhkəmədə Rəşad Mustafayev məni çağırdı, dedi ki, ana, şirkət məhkəmədə özü dedi ki, xəstəni götürürəm xaricə, əmrin bərpa eləyəcəm, dəyən ziyanı ödəyəcəm, gedirik notariusun əli ilə. Biz də razılaşdıq. Mənə dedi ki, bunun bir oğlu, bir qızı institut qurtarıbdır, amma heç bir yerdə işə götürmürlər.
ki, atasının cinayət işini olduğuna görə. Dedim ki, mən şikayət eləmək istəmirəm də, kimisə tutunmaq istəmirəm. Mənə uşağımın sağlamlığı lazımdır. Razılaşdıq. Məhkəmədən çıxanda 3 aydan sonra məhkəmə bağlananda, məhkəmədən çıxanda qətnaməni əlimizə hazır verdilər. Hazır qətnaməni verəndə mən də bilmədim. Ta bu bizə deyir ki, gedir notariusa. Biz oradan qətnaməni elə götürdük. Taksiyə minəndə qoymadı taksiyə, özü gətirdi. Şirkətin rəhbəri İlqar Şah Hüseynov. Özü 30-lu maşına gətirdi, bizi qapıya qoyanda. Notariusun yanından keçdik, gördüm saxlamır. Gətdi qapıya qoyanda, dedim düşün bir çay çək, xəstəni rahatlayaq, sonra gedək. Dedi, yox, nə notarius, söz idi də, dedim. Nə xəstənin əmrin bərp eləməyəcəm, nə dəyən ziyan ödəməyəcəm, xəstədə mənlik deyil. Bir söz idi, orada dedim. Gətdi məhkəmə buna ikili jivari iş vermişdi. 20% devlətin xeyrinə pul tutmuşdu. Amma xəstə üçün heç nə. Gəldi evə, evdə də gələndə qonşular hamı töküldü. Haya gəlmişdi, uşağın vəziyyəti ilə əlaqədə gəlmişdilər. Gəldilər, bunlar uşağı raxladıq, elədik. Bir ümumiyyət dövətdən sonra, qonaqlar gedən sonra qətnaməni qarşımıza qoyduq, oxuduq ki, deyilən sözü bir dənəsi qətnamədə yoxdur. Şirkət əmri verməyib. Bunu İranda da olmuşuq, Tehranda da olmuşuq. Hətta bu yaxınlarda yenə İrana getdik. Orada da əlaç olmadı. Dəfələrlə müraciət eləmişəm. Hər yerə, hər yerə. Cənab prezidentimizə müraciət eləmişəm. Qoymurlar məktubumuz. Ulu öndərin, cənab ulu öndərin üstünə getmişəm. Gül buketi ilə ki, bəlkə səsimi orada çatdıram. Orada da məni aparıblar. General məni qoydu maşına, apardı rəisin qəbul. Orada qəbula yazdırdı ki, cənab prezidentin və yaxud Mehriban xanımın qəbuluna yazılam. Məni götürlər təhsil nazirinin qəbuluna saldılar. Təhsil nazirini Eldar müəllimi çağırdı, dedi, bunu mənim üstümə nəyə göndərmişsən? Fuad Ələsgərovun işidir. Fuad Ələsgərova yazın. Baş üstə dedi, o vaxtdan bu vaxta yenə baş üstə, hələ də məni çağır, qəbul eləyirlər yenə də. Qəbul eləmirlər. Harasa bir dövlət qurumunun prezidentin yanında oturub bilmirəm, Milli Məclisdə oturub bilmirəm, deputat da bilmirəm, nazir də bilmirəm. Bu şirkətin bir 3-4 nəfər böyüyü var. 4 nəfər şərikdirlər. Xahiş edirəm, mənim balamı öz balalarının yerində bilsinlər. Öz əziz balalarını qohumlarının yerində bilsinlər. Heç kəs istəməzdi ki, kimin sabalası bugünə düşər. Heç kəs, mən də istəməzdim. İşdir də bir qəzadır, olubdur. İndi bu qəzanı da iş başında olduğu üçün bunu iş şirkətin boynunda olmalıdır, şirkət eləməlidir. Məhkəmə qərar kəsir ki, əmri bərpa olunsun, dəyən ziyan ödənilsin, əmək haqqı ödənilsin. 20 min manat pul kəsir. Bu xəstə 20 min manatla sağalan xəstədir məyər. Ancaq bu qədər... Bu 20 min manatlı xəstədir. Buna 300 mindən yaxın pul xərclənir. Hətta məhkəmədən bir gün sonra qətnaməni oxuduq, atasının ürəyi patladı, dünyasını dəyişdi. Şirkət mənə 2 dənə zərbəni üst-üstə vurdu. Həm həyat yoldaşımın dünyasını dəyişdirdi, həm də oğlumu ömrü şikast elədi. Öz də çəkilib durub qıraqda. Şirkətin də direktor deyir ki, mən ki, mənim gücüm yoxdur eləməyə. Yoxdursa bunun öz başına şirkət yaranmır ki, bu şirkətin bir naziri var, prezidenti var, Milli Məclisdə oturanları var. Bu qədər haqsızlıq olar mı? Mən Xocalı faciəsindən pis vəziyyətdə yaşayıram. Bu qədər insanı əzməzlər. Xahiş edirəm, cənab prezidentimizdən, Mehriban xanımdan, mən onlardan kömək istəyirəm. Demirəm devlətin büdcəsindən. Xeyr, şirkətin fondundan, şirkətin rəhbərinə tapşırsın, şirkət xəstəsinə sahib çıxsın. Şirkət xəstəsinə sahib çıxsın. Direktoru atıblar elə bir sıravi itçidir. Deyir mən kiməm ki, məndən də böyülə, kim olduğunu demir. Amma bu qədər olmaz axı, mən 2015-ci ildən zülmə yaxlayıram.
Hər gecə yatanda bu narahat yatır, sudurqa verir. Mən ona qaraol çəkirəm. Olmaz belə haqsızlıq. Mən Ermənistandan gəlməmişəm ki, mən Azərbaycanın torpağında, Azərbaycan vətəndaşıyam, Azərbaycanın torpağında yaşayıram. Devlət qaçqın komu buna niyə göz yumur? Cənab prezidentimizə səsimizi çatdıra bilmirəm. Mehriban xanıma səsimizi çatdıra bilmirəm. Aşağı qurumlar, devlət qurumları, aşağıda olan müəyyən qurumlar bizi çox haqsızlıq eləyirlər. Xahiş edirəm, mənim səsimi cənab prezidentə, Mehriban xanıma çatdırasınız. Mənim ailəmi öldürüb, oğlumu şikast eləyib. İşte məhkəmə qərar verir ki, əmək haqqı ödənilsin. Nə uşağımın əmrin bərpa eləmir, nə uşağımın malicə eləmir. Mən neynəməliyəm, mən dərdimi kimə deyim? Mən cənab prezidentdən, Mehriban xanımın kömək istəyirəm, devlət qurumlarından. Bu işdir də iş qazasıdır. Mən demirəm ki, kimsə tutulsun. Bir şirliyə 5 il iş düşür. Bu boyda mənə zərbə vurubdur. Gətirib ona 2 il icbari iş verir. Devlətin xeyrinə 20% pul tutur. Amma ortalıqda xəstə üçün heç nə yoxdur. Rəşad Mustafayevin vəzifəsini böyütdülər. İşi ötbastır elədi deyin. Apardılar, sədri qoydular. Sosial müdafiədə Tərlan müəllim var idi. Mənə dedi ki, mən ona müraciət elədim, belə olanda, işə baxmayanda ki, mənim uşağım iş başında olub. Dedi, ana, sən vəkil tutma, özüm məhkəmədə hüquqşünas göndərəcəm, işə baxsın. Məhkəmə zamanı gəldim ora, nə qədər şey elədim, dedi ki, mənlik deyil. Dedim, bu sizin öz ixtiyarınızdadır, sosial müdafiə fondusunuz. Siz iş, onları nə eləsəniz, siz eləyə bilərsiniz. O da işin üstünü öp bastır elədi, onun da vəzifəsini dəyişdilər. Mənim uşağım kiminsə devlət qurumlarının vəzifəsini böyütmək üçün eləyirlər. Amma fikirləşmirlər ki, yerdə onlardır, göydə Allahdır. Allah, haqq yolu ilə Allah gedər yəqin ki. Mən cənab prezidentimlə, Mehriban xanımla yenə də müraciət edirəm. Bizim haqq səsimizi cənab prezidentə, Mehriban xanıma çatdırmaq üçün mən bunu edirəm. Mənim ölkəmdən gözəl ölkə yoxdur. Mənim prezidentim kimi prezident yoxdur. Mehriban xanım kimi adam yoxdur. Amma ki, aşağıda olan qurumlar bizi çox pis vəziyyətə salır, xalqı cənab prezidentin üstünə, Mehriban xanımın üstünə qaldırırlar. Amma belə olmaz axı. Yəqin ki, səsimi cənab prezident eşidər, bizə çağrış eləyər, səsimizə səs verər, tapşırığını da verər. Şirkətin rəhbəri o vaxtdan bu vağa direktdir. O vaxtdan bu vağa mənim övladıma gəlib bat çəkmir. Mənim yoldaşım dünyasını dəyişəndə məhkəmədən bir gün sonra. Səhər mavini ilə gəldi, oğlumun cibinə çağırdı, oğlumun cibinə əlləri işləmir. Çünki qolu işləmirdi. Oğlumun cibinə gətirdi, 100 manat qoydu, o gedən getdi. Bir belə biz çörək tapmamışam yeməyə, siqaret tapmamışıq çəkməyə övladım. Zəng eləyəndə deyək ki, ana niyə şikayət edir, ana niyə qalır küçələrdə. Anan otursun evində, mən uşağa baxım. Hələ mən şikayət eləyə baxmır, şikayət eləməsəm neyin yer gör bizi. Şirkətin vəkili var, Sahib Quliyev. Dedi ki, gəl sənin övladını işə aformut eləyək, işə götürək, işlə təmin eləyək, sağ ayda 300-400 manat maaş verək, sən ərzəni geri götür ki, mən şikayətçi deyiləm. Mən ondan razılaşmadım, mənim qolumdan tutdu, attı bayrağı, mənə deyir ki, sən küçə qadınsan, sən niyə razılaşmışsan, 300 manat, 400 manat məyər az puldu, götür xəstənə bax da. Mən dedim ki, mənim yoldaşımı da öldürür, uşağımı da iş başında xəsarət alır. Mən nəyə görə şikayətimi geri götürməliyəm? Gəlsin, övladımı aparsın, malicə eləsin, uşağımın əmrin bərpa eləsin, pensiyasını kəssin, iş başında xəsarət aldığı üçün pensiyasını kəssin, mən də çəkilim durum qıraqda. Yoldaşımı öldürübdür, bütün nə qədər ki mənə dəyən maddi və mənəvi ziyanı ödəsin, mən dedim, onu şikayət eləməyim. Əgər mənim haqq səsimi eşitməyəcəksə, mən hara lazımdır müraciətimi eləyəcəm, laf Avropa Şurasına qədər gedəcəm. Çünki haqq səsimdir. Mən heç kimə nə böhtən atmıram, nə şər atmıram. Onlar vəzifəsindən qorxur. Mən də övladımın həyatından qorxuram, öz həyatımızdan qorxuram. Məni hətta 3 dəfə də həbs eləmək istəyiblər. Göstəriş veriblər ki, zakaza, gedin qadını aparın, basın içəri. Niyə sakit oturmur? Nəyə görə oturmalıyam? Mən başqa vətəndaşam, mən Azərbaycan vətəndaşıyam, mən haqq səsimi eşidirəm. Mən cənab prezidentdən
baş prokurordan xahiş edirəm, mənim övladımın haqqını düzgün qiymət verilsin. Mənim ailəmi məhv ediblər, mənim ailəlikcə bizi məhv edirlər. Başqa-başqa işlər də var, mən onu açıb danışa bilmirəm, deyə bilmirəm. Elə şeylər var ki, mən deyə bilmirəm. Çünki mən onu bilirəm ki, məni nəsə bunlar çox nəzarətə götürürlər, telefonumu dinlətdirirlər. Mənə həddən artıq çox sıxırlar. Mənə götürüb gedirəm dərdimi deməyə, deyirlər ki, xoşun gəlmir Azərbaycandan. O qədər Azərbaycanı tərk edib gedənlər var. Biri də sən çıx get də. Çıx get başqa ölkədə. Mən nəyə görə Azərbaycan? Mənim cənab prezidentim mənim torpağım üçün vuruşur. Mənim prezidentim, nazirim torpağım üçün nə qədər əzab-əziyyət çəkirlər ki, torpağımı qaytarsın. Mən də Azərbaycanı tərk edim gedim başqa bir ölkədə. Nəyə görə yaşamalıyam? Mən xalqımdan, dövlət prezidentimdən kömək istəyirəm. Mənim oğlumun həkimi tapılıb. Əlacını tapmışıq. Həkim hardadır? İsraildədir. Sağ qolu. Sağ qolu kəsilib. Sol qolunun vətərləri yanıb, ürəyinin üstü kürəyi. Tok buradan alıb, buradan alıb, buradan vurub, buradan çıxıb. Sol göz görmür, qulaqlarından maya gəlir, alın cipi açıqdır, alın cipi açıqdır. Bu hissədə safsim sümük yoxdur, sümük tamam götürülüb, qılçalarından dəri götürülüb. Başına qoyulub, bu, o da yavaş-yavaş dəridə çökür aşağı, o da allergiya verir, təcili yıxılanda, şalmanda yıxılanda burnu qırılıb, yatanda çox əziyyət çəkir həddən artıq. Bu qulaqları, dəri, işte, deyəm bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Qulaqlarının calayan vaxtı pərdə içərdən... bağlayıb. Hətta bu qədər məktublar da göndərmişəm. Bütün dövlət qurumlarının hamısına göndərmişəm. Hər yerdə mənim adımda var məktub. Hökmü. Bunlar. Bax, bu faxlardır. Bunlar hamısı məktublar. Bir-birə məktublar, telegramlar, faxlar hamısını göndərmişəm. Bax, bunu bu yaxını 3-4 gündür göndərmişəm, təzə göndərmişəm. Faksdır, cənab prezidentə, Mehriban xanıma, Sosial Müdafiə Fonduna, daxili işlərə. Amma Daxili İşlər Nazirliyi bizimlə maraqlandı. Göndərdiyim faksların bir dənəsi bizi çağırıb hələ demiblər. Amma faksı buradan çəkilsən, oradan çıxar, çıxır. Faksı götürürlər. Amma bu neçə gün ərzində, ayın ikisində vurmuşam. Ayın ikisindən bəri hələ də mənə bir çağırış yoxdur. Bircə Daxili İşlər Naziri çağırır, dedir ki, ana, bizlik deyil, bizdən çoxdan çıxıbdır. Biz buna neyə bilərik ki? Amma başqa yerlərə göndərdilər, hələ bir dənəsi çağırıb demir ki, görün bu nə məsələ, bu nə faksdır bizə çağırıb göndəriblər. Buyurun, bunu da çək görsəz. Mənim oğlumun sağ qolu kəsilib, sol qolu da işləmir. Sağ qolunu heç olmasa bu işlənən protezlərdən mən istərim ki, məhkəmədə iddia qaldırım ki, bu qol işləmir, heç olmasa bu biri qolunun protezi işləyən protez olsun ki, mən bir gün varam, səhər yoxam da, bu kimə möhtaç qalsın? Ailəli idi, ailəsi də atdı, boşandı, çıxdı, getdi. Bu özü-özün idarə, heç olmasa çörək yeməyi, özü-özün idarə eləsin, paltarına özü bir əli ilə də olsa, bu protez də o
beyinlə kontakt olan protezdən heç olmasa olsun ki, özü özün idarə eləsin. Şirkət də ona yaxın durmur. Buyurun qətnaməli. Nə əmrin bərpa eləmir, nə ona vermir. Mənə kağız lazımdır ki, uşağın sənətlərini hazırlayam İsrailə götürmək üçün. O sənətlər də mənə kömək deyir ki, vabşi mənlik deyir, mənim içim olmuyor. Əgər bunun içisi olmuyubdursa, bu 20 mini necə ödəyir? Aprel ayından bəri 20 min manat ödəyir. Necə ödəyir bunu bəs? Əgər içisi döyülsə, hər küçədən yetəni, yıxılanı, maşın vuranı, şirkət pul ödəyir. Prosto özü istəmir qəbul eləmək. Xahiş edirəm, mənə kömək deyəliniz uzadasınız. Mənim bu işlərimi yoluna qoysun. Nə fakslarımı, nə şeylərimin heç biri cənab prezidentə çatmır. O kimdirsə, özü deyir ki, mənim orada adamım var. Mənim deyir, öz adamımdan, özümdən özümə şikayət edirsiniz, deyirsiniz. Onu kim baxar? Mən ona görə məcbur qalıb bu yola əl atmışam. İsraildən həkim var idi. Onu çağırdıq, gəldi. Oğlumun başına baxdı, müalicəsinin boynuna çəkdi hamısını. Təcili dedi, operasiyaya getməlidir. Təcili operasiyaya getməlidir. 48 saat əməliyyatı var. 48 saat əməliyyat olmalıdır. Bu da xəstənin təcili operasiyası olmaq üçün xəstəxananın şeyidir. Bax, 20 min manat, 20 min manat. 2016-cı ildə verdiyim summanı yazdığım qətnamə, apellyasiya məhkəməsinə. Mən əvvəlcə 100 min yazmışdım, sonra onlar razılaşmadılar, gətlər 20 min yazdırdılar. Ki, sən belirlə, 20 min o vaxtdan yazdı yeməyinə, dava dərmanına, qidasına. Bunu söylədilər. O vaxtdan bu vaxa qədər mən buna nə qədər xət çəkmişəm, özünüz görürsünüz də, o cürə xəstəni bu vəziyyətə gətirib çıxartmışım. Mən buna neyə bilərəm? Mən bilmirəm ki, mən neyəyim. Nə uşağımın kompensasiyasını vermir. Başının, qolunun kompensasiyası ödür. Onu da versəkdir sosial müdafiə fonduna. O da verirsə, o da mənim üçün köməkdir. Uşağımın malcasına köməkdir. Yenə bir yayın bir tərəfə çıxardaram. Biraz da xalqımdan kömək istəyirəm. Cənab prezidentimdən, xalqımdan, Mehriban xanımdan kömək istəyirəm ki, mənə kömək əl uzatsın. İndi o qədər fikirəyəm ki, sözü çaşbaş deyirəm, çox haqlı, üzrü hesab eləyir. Mən çox fəxr edirəm ki, Azərbaycan vətəndaşıyam. Amma çox təəssüf ki, bəzi məmurat tərəfindən bizim hüquqlarımız taftanır. Bizim ailəmiz 4-5 ilə yaxındır ki, Xocalı faciəsindən seçilmir. Çox ağır zərbələr altında yaşayırıq. Həyatımız təhlükədədir. Bir ana kimi, bir şəhid bacısı kimi, Qarabağ Əli bacısı kimi, birinci qrup əlil anası kimi, haqsızlığa tab gətirməyib, dünyasını dəyişən həyat yoldaşı kimi, cənab prezidentimdən, Mehriban xanımdan, dövlət qurumlarından kömək istəyirəm, xahiş edirəm, bizə kömək əl uzatsın. Mən cənab prezidentimə minnətdaram. Çox gözəl, bir dənə ailə bir evi tikə bilmir, bir belə qaşqının hamısına cənab prezident gözəl şəraiti olan ev verir, hər cür şərait yaradıqdır. Amma bəzi məmurlar bunları haqqı qoyub nahaqla gedirlər.